Salam dostlar, nodmag.com saytının Photoshopdan video dərsliklər silsiləsini izləyirsiniz. Bugün sizə ən asan üsulla şəkillərə çərçivə əlavə etməyi öyrədəcəm. Bunun üçün hər hansı bir şəkil açırıq, məndə Maldiv adalarının şəklidir. Şəkil açdıqdan sonra image menyusuna keçirik. Buradan canvas size və yaxud ən qısa yolla alt Ctrl C. İlk gördüyümüz şəklin real ölçüləridir. Buradan şəklə əlavə edəcəyimiz ölçüləri girəcəyik. Bunu santimetrlə, piksellə, inçlə və digər ölçü vahidləri ilə göstərə bilərik. Biz piksellə göstərəcəyik. Hər tərəfə genişliyinə və hündürlüyünə 50 piksel əlavə edək. Əlavə etdik. Buradan isə əlavə edəcəyimiz piksellərin şəklin hansı tərəfinə əlavə olunmasını təyin edəcəyik. Misal üçün, bu cür olduqda sağa və aşağıya əlavə olunacaq. Bizə hər tərəfə bərabər lazımdır. Onun üçün ortanı basırıq. Canvas Extension Color. Bununla əlavə edəcəyimiz çərçivənin rəngini seçirik. Buradan yəni ağda seçmək olar, grey, boz rəngdə seçmək olar və digər rənglərdə seçmək olar. Biz qara seçəcəyik. Seçirik və OK düyməsini basırıq. Budur, çərçivəmiz əlavə olundu. Növbəti dərslərdə görüşərik.